Qarabağdakı qanunsuz erməni silahlı birləşmələrinin hərbi texnikaları əllərindən alınır. Bu barədə sosial şəbəkənin erməni segmentində bir çox paylaşımlar edilib. Xankəndidə yaşayan Marat Yeganyan adlı erməni istifadəçi sosial şəbəkə hesabında belə yazıb. Hərbi texnikaları Qarabağdan çıxarıb aparırlar. O, yazılan şərhlərdən birinə cavab olaraq isə bildirib ki, Xankəndidə texnika daşımaq üçün istifadə olunan çoxlu sayda maşınları müşahidə edib.